Keçək Marsın Şir bürcünə. Bu çox möhtəşəm bir konfiqurasiyadır. Mars güc planetidir, belə deyim, hərb planetidir, etiraz planetidir, hökm vermək planetidir, Şir də hakimiyyət planetidir. 12 bürc arasında liderliyə, rəhbərliyə daha çox potensialı çatan məhz Şir bürcüdür. Təsəvvür edin, bunların birləşməsi özü də Marsın özü də od ünsürü planetlərdən sayılır. Həyat verici, həyatda böyük dönüş yaradan nəhək planetdir. Şirdəki günəşin himayəsində olan o da od ünsürü, bir günəş enerjili bir planet, bürcdür, zodiak işarəsidir. Və burada ilk öncə meydana liderlər çıxır. Marsın Şirdə olması mütləq adi bir çıxışından ola bilər kimsə insanların rəğbətini qazanıb liderə çevrilsin. Belə hallar Azərbaycanda da az olmayıb. Kimsə danışır, deyirlər, ilahi, mən bunu indiyə qədər tanımamışam. Bu nə qədər böyük təfəkkür, siyasi əqil sahibidir ki, biz indiyə qədər bunu tanımamışıq. Gözəl təhlil edir, davranışı abırlı, həyalı, hökm etməyi bacarır. Bəzi o sıxılan insanlar, hərçənd ki, Azərbaycanda bu çox böyük əksəriyyət təşkil edir. Sıxılan insanlarda bir ideya doğur ki, bax, bunun ətrafında mən birləşərdim. Nə iqtidarın, nə hazır ki, bu xalifətin yox, məhz bu olsa lider, bunun ətrafında birləşə bilərəm, onun dediyi yoldan gedərəm. Yəni, belə hallar olacaq. Tək indi Azərbaycana gedmir, dünyada da ola bilər kimlərsə yeni qüvvələr çıxa liderlər. Və Marsın Şir bürcündə olması insanda onu təlqin edir ki, sən özünə qiymət verəsən. Öz dəyərini biləsən. Bundan əvvəlki planetar konfiqurasiyada dediyim kimi insan hər sözünə fikir verir, geyiminə. Artıq burada geyim, davranış, oturduğu belə deyim, kabinet, ofis, sürdüyü maşın, hətta nahar elədiyi məkanlar belə fərqli olmalıdır. Yəni yuxarı frekansda insan onu özünə, yəni özünü o aurada göstərməlidir ki, sözü keçərli olsun. Və burada Marsın Şirdə olması imicin formalaşması. Bu da bayaqdan dediklərimə aiddir. İmicin formalaşmasına, sonra insanların bir-biri ilə sağlam şəkildə böyük bir işin təməlin qoymaq istiqamətində çox yaxşı bir pozisiyadır Marsın Şirdə olması. Və bu arada bu Marsın deməli Şir bürcündə olması düşür noyabrın 4-ünə və bir gün sonra da Amerikada seçkilərdir. Bu sırf sanki Allah Tala elə qurub ki, bir zərrəciklərinə qədər dəqiqləşdirib 4-ü o planetar quruluş dəyişir və 5-indən dünyada sırf 5-indən etibarən bax, bu planetar quruluş, heç Amerikada seçki olmasaydı, ötən ildə olsaydı seçki yox idi. Mən bunu deyərdim ki, yeni bir dönüş yaranacaq. Sadəcə prezident seçkiləri də o vaxtda düşdüyünə görə lap üst-üstə düşür. Yəni, deyim, bu o qədər bir-birinə uyğun gələn bir haldır ki, və burada orta xət yoxdur. Necə ki, Azərbaycanda orta təbəqəni əridiblər. Bir ən ölən kasıblar var, zillət içində yaşayan. Bir də ən varlılar var, burada da orta yoxdur, mütləq tərəf seçməlisən Mars Şir bürcündə olanda. Mütləq tərəfin olmalıdır, tək başına olmur. İndi deyirəm, yeni qüvvələr, yeni liderlər çıxır, yeni liderlər belə ən azı özünə sosial baza yığmalıdır və hər iki tərəfdən, hər iki tutaq ki, meydanda olan rəqib tərəflərin içindən də önəmli fiqurları öz ətrafına çəkməlidir. Çünki uzun müddət bir siyasi sferada qalan, hətta bəzən iqtidarlarda da olur, insanlar yorulur, fərqli bir gedişat istəyirlər, fərqli bir idarə etmə, fərqli bir nəzəri cəhətdən bir rəhbərliyin dəyişməsini istəyirlər. Həm müxalifətdə olur, həm iqtidarda, həm neytral qalanlar arasında. Və Mars bizə, Marsın Şirdə olması bunu, həm də bunu təlqin edəcək.